Əziz dostlar, bugün Maşın Şovunun maskarad finalında sizin üçün oxuyur Damla. Alqışlarınızla. Çoşun yok Kalbime öyle yazılıp ki adın Oradan çıkışın yok Senin kime boynadın Benden kaçışın yok Kalbime öyle yazılıp ki adın Oradan çıkışın yok Sağın solun her tarafın Bağladı şansın Damla, təşəkkür edirik əzizim. Çox sağ olun. Çox sağ olun olan bu dəstəyə görə. Çox sağ olun. Gəlin, gəlin. Gəlin alqışlayaq Damlanı dostlar. Hoş gördük sizi də. Hoş gördük əzizim. Biz çox sadıq səni burada görəcəyik. Çox təşəkkür edirəm mən də. Mən xüsusi xahiş eləmişdim ki, Damla gələcək adətən bilirlik mahnılardan gəlsin. Bir də elə bir mahnı ilə gəlsin. Maşallah, elə bir mahnı ilə gəldi ki, bilirəm ki, bu çox sevilən mahnıdır. Uğurlar arzu edirəm sizə. Bol bol Allah dayanma gücü versin inşallah. Möhkəm olun. Sənin formulun nədir Damla? Nə məsləhət görə bilərsiniz ki, dözümlü olsunlar? Nə etmək lazımdır? Mən düşünürəm ki, Su içməsinlər. Su içməsinlər. Təşəkkür edirəm. Gör, axır xata ilə qutarmasa yaxşıdır. Damla, təşəkkür edirəm. Əzim, çox sağ ol. Təşəkkür edirəm, çox sağ ol. Damla bugün bizi sevindirdi gəlişi ilə, gözəl ifası ilə.